Hamiləlikdən qorunmaq üçün istifadə edilən spirallar ziyanlıdırmı? Polikistoz müalicə olunduqdan sonra hamilə qalmaq mümkündürmü? Ginekologiyada ən çox verilən suallar barədə Ağə Hospitalın cərrahmama ginekoloqu uzman doktor Aynurə Nəcəfəliyeva danışacaq. İnsan stressə düşdüyü zaman bu ürək xəstəliyi, təziq, rənglərin qızarması, bəzi pasiyentlərdə ishal bu bədənin stressə qarşı verdiği bir reaksiyadır. Əlbəttə ki, yumurtalıq da, uşaqlıq da stressə qarşı bir reaksion verir. Xeyr, bu gün səhhətimizdən danışacağıq. Velishə Ego Hospitalın reproduktiv tibbət mərkəzinin baş sponsorluğu ilə baxırsınız. Qonağımız Ego Hospitalın uzman cərrah-ginekoloq Aynur Xanım Necəfəliyevadır. Bu gün izləyicilərimizdən gələn suallara cavablandıracağıq. Daha çox xanımlarımızı hansı suallar maraqlandırır? Doktor, spiral ziyanladırmı? 100% qoruyurmu? Və spiral çıxardandan sonra hansı halda hamilə qalmaq şansı olur? Ümidçi spiral ətinə qolun ən çox tərciz etdiyi e, qorucu suldu. E, uşaqlıq daxili vasitələ deyirik bunu deyə adıyla. Niyə sepral daha çox tərciz edirik? Birincisi e, qoruculuğu yüksəkdir. Yəni təxminən 95-97% e, hamilədən qoruyur. İkincisi maliyyəti çox azdır. Üçüncüsü hər hansı bir hormon, hər hansı bir dərman deyil. Patsiyent hər gün dərman qəbul etməli ya da ayda ayda sürətli bir yine vaxtı gabriət məni deyir. Bunların heç bir heç bir qayıqısı olmur. Digər ötə yandan e, spiral e, taxmış pasiyentlərdə e, hər hansı bir e, hormonal yan etkilər, əlavə təsirlər və e, cinsi istəyin azalması heç bir problemi olmur. Bəzən pasiyentlərdə nə şikayət ola bilər. Onlar lorod dediklər bədən götürməmə, bəzi pasiyentlərdə aybaşı düzensizliyi verə bilər qan aybaşı qanını artıra bilər, azalda bilər, ara qanamalar verə bilər. Bu da çox az bir pasiyentlərdədir. Normal ciyenik vasitə ciyenik, dücənanı qorudu zaman infeksiyalaşma və ya da hər hansı bir başqa bir şikayətlər olmur, amma onlarca spiral antisantare şəraitində qoyularsa, düzgün bir yerdə icra edilməzsə, keyfiyyətsiz spiral qoyularsa, bəli, bu zaman infeksiyalaşma ola bilər. Bu da əlavə təsirlərindəndir. Spiral taxmaq da elə bir ağrılı işlem deyil. Narkoz ehtiyacı yoxdur. Özə bir çələştirmə ehtiyacı yoxdur çıxarma da asandır və çıxardıqdan sonra pasiyentlər elə həmin ay çıxartdıqdan sonra rahatlıqla hamilə qala bilirlər. Yəni ona görə bir ginekoloq olaraq da mənim də tərcih etdim məsəl usullardan biri uşaqlıq daxilində spiraldır. Dəri altı implant. Dəri altlı implantlar, başqa dilə dəraltı spiral. Pasiyentlər hətta də soruşur səcəm, "Dəri altı namə spiralı qoyummu, yoxsa uşaqlıq daxilnəmi?" İndi ikisinin arasını belə qarşılaşdırırlar. Mən Dəraltə 6 vasitə son zamanlardan Azərbaycanda dəbdədir. Amma, yəni bu o, yersiz dəbdədir. Belə də hətta çox istifadə olunur. Dəraltə spirallar bütün dünyada yəni e, məhdud sayda istifadə olunur. Kimlərə? Məsələn, mən öz praktikamda Cipral e, e, özdə Cipral taxmaya qarşı olan, dərman vasitəsini qəbul etməyən e, patientlərə e, yəni yan təsirini başa salaraq dəraltə spiral məsləhət görürəm. Yan təsirləri nədir? Onu deyim. Bu bəzi pasiyentlərdə aybaşınu poza bilər. Bəzi pasiyentlər onu qoyduğu zaman aybaşı olmur. Bəzi pasiyentlərdə tam tərsisi sürəkli bir qanama, ləkələnmə olur. Sürəkli xəstə bu qanaxmadan şikayət çəkir, əziyyət çəkir, şikayət edir. Və əsas məsələ dəmir bədəndə bəzən ödem, su toplanması. Halbuki bu progesterondur, bilirsiniz də, alta progesterondu. Bu bir masum spiral da deyildi. Bədənə hormon salğılır. Sürəkli bir hormon bədəndə olur. Bədənə progesteron salqalandığı üçün bədəndə minimal su toplanma ola bilər, minimal ödem ola bilər. Pasient deyə bilər ki, mən bu otaqda minimal çökmüşəm. Bilirsiniz, qadınlar özünə çox diqqət edir bu konuda, çox əhəmiyyətlər. Və ən əhəmiyyətli cinsis də azalda bilər. Çünki progesteron bizə tez fazda salqılanan bir hormondur. Hansı ki, qadın ovulyasiya olandan sonra cinsis də azalırsa bu təbiət təbiəti olaraq Ana جنس стегенси həvəsi də azalda bilər. Bu onun əlavə təsirləridir. Biz pasiyentə bunu başa salırıq. Pasiyent bunları qəbul edirsə, onu taxtıra bilər. Həmdəm olur, olur? Yox. Bəzi pasiyentlərdə bu əlavə təsirlər olur, amma xeyri də var. Məsələn, bir pasiyentin aybaşı qanaması həddən artıq çoxdursa, sürətlə təkrarlayan polipləri var ya da uşaqlıqda hiperplaziya, endometriy hiperplaziyası olursa, bu spirall həm onu hamiləlikdən qoruyur, həm də poliktdən qoruyur, qalınlaşmadan qoruyur, dollara yol uşağının xərçəncindən qoruyur. Və bir tərəfdən xeyir görür. Amma bunu hər xəstəyə aid deyil. Xəstədə bu problemlər varsa onu qoruyur. Ona görə bizim tərcihimiz daha çox mexaniki vasitə, hormon salqılama mexaniki vasitə spirallar. Patsiyentdə bəzi problemlər varsa və patsiyent israrla istəyirsə, bəli, dərhalda spirallar qoyula bilər. Təbii ki, bir şey istifadə edəndə onun xeyri və zərərləri haqqında xəstəyə məlumat verməliyik. Doktor xanım, ailə qurduqdan sonra, ümumiyyətlə ciftlər ailə qurduqdan sonra həkim müayinəsinə nə zaman getməlidir? Ümumiyyətcə yaxşı olar ki, bir xanım evlənmədən öncə ya da bəy fərqi yoxdur, bir check-up müayinədən keçsin. Burada bəzi hormonlara baxılmalıdır, qan limf analizi, bəzi özünü sağlamlıq üçün döənəmidir, bəzi check-updan keçməlidir. Ən azından bir oturasağs müayinəsi icra edilməlidir xanım üçün kişidə ən azından spermoqramda ən azından bir moqramda bu analiz verilməlidir. Bunu dünya çox ölkəndə icra edilir. Yəni bu bunlar sağlam uşaq dünyaya gətirmək üçün, sağlam ailə həyatı üçün verilməlidir. Amma çox, çox təəssüf ki, Azərbaycanda bu hələ tam olaraq icra edilmir. Deyiləm bu olmadı, xanım evləndi və check-up müənessəsində istəmir. Nə zaman həkimə müraciət etməlidir? Əgər xanımda sürətlə kökəlmə gedir. Sözəçi birsəbəblə xanımlar nə marətli e, e, işdə işte, e, başqa bir mühitə düşür və orada qidalanma rejimi, həyat rejimi dəyişə bilər. Köçəlmə gedirsə, sürətlə köçəlmə gedirsə, aybaşı problemi yaranıbsa, artıq pasiyent hər ay vaxtı-vaxtına aybaşı görmürsə, tüklənməsi varsa, özəl həyatında e, həyatında problem varsa, mütləq ginekoloqa müraciət etməlidir. Bir il gözləməməlidir. Yox, pasiyentdə hər şey normaldır, dediyim bu problemən heç biri yoxdur və hər hansı bir imkanı da yoxdursa heç ön müraciət etsin. O zaman bir il gözləyə bilər və bir il içində hamilə qala bilmirsə, istəyirsə və hamilə qala bilmirsə artıq həkimə müraciət etməlidir. Doktor, bəs simulyasiya kimlərə edilir? Üstündə siz bilirsiniz ki, bir folikulun folikulun yetişdirilməsidir. Xanım bizə müraciət edir. Uşağı da yoxdur, hamilə qala bilmir, aybaşı problemi də var. Biz onda folikul takibini izləyirik. Yəni bilirsiniz, hamilə bir qadında hamilənin baş tutması üçün folikulun normal yetişməlidir. Oradan bizə sağlam yumurta lazımdır, bura açıq olmalıdır, sağlam uşaqlıq olmalıdır, yoldaşın spermoqramı da normal olmalıdır. Vaxtı patiyentdə problem var, folikulun yetişmir ya da gədişir, sürətli kistələşir, hər hansı bir problem varsa, biz öncə patiyenti bu hormonal tikaptan keçiririk. Ondan sonra gördüyümüz problemləri aşkar edirik və bu problemləri müalicə edirik. Yenə öz folikul normal yetişmirsə Artıq burada dərmanlar işə iş, daxilə girir. Yəni özəl tabletkalarla, bəzən hətta inyeksiyalarla mü müəyyən bir müddət ay başının deyirəm ay başının ön, ə, ikinci, üçüncü ilə başlayırsa ən azı bir 10 gün folikul yetişdirmə işlənməsi tələb edilir. Folikul müəyyən bir ölçüyə çatdırılır və o lazımsa spontan buraxılır. Lazım bəzən isə əlavə dərmanlarla partladır və pasiyentə əlaqə məsləhət görülür ee izləyicilərimizi, daha doğrusu xanımlarımızı maraqlandıran suallardan biri də aşılama nədir və kimlərə edilir? Ə, aşılama biraz pasiyentlər tərəfindən böyük qarşılanır. Sanki böyük bir müalicə vasitəsi kimi qəbul edilir. Amma mən qeyd etdim ki, aşılama hamiləliyi o qədər artıran, gözəldən bir, belə bir deyim, özdəvi bir müalicə üsulu deyil. Hansı ki, ondan daha gözün müalicələri var. Aşılama burada, bayaq dediyimiz kimi folikulu yetişdiririk ya da pasiyentin öz folikulu normal yetişir. Ondan sonra yoldaşının artıq əlaqə deyil də yoldaşdan spermi götürülür. O sperm müəyyən dərmanlarla, müəyyən mexaniki vasitələrlə təmizlənir, keyfiyyəti artırılır və qadının uşaqlığına yerdir. Artıq burada vajinaya yox, uşaqlığa yerdir. Burada birinci folikul yetişməsi nəzarət altında olur. İkinci yoldaşın spermi aktivləşdirir, üçüncü yol qısaldılır. Artıq burada spermin vajinaya yox, uşaqlığa yerdirilir və müəyyən qədər hamilənin şansını artırır, amma bu şans sadcə 15%-dir. Yəni pasiyent bu qədər mənəvi cəhətdən özünü hazırlayır, dərmanlar istifadədir, yoldaşı, düzdür. Çox bahalı bir üsul deyil, amma üsul deyil. Çox da fazla dərman istifadə olunmur, amma pasiyentlərimiz, mən 15 ildə gördüm, özünü mənəvi cəhətdən çox hazırlayır ki, hamilə qalacam və bu da cəmi 15% hamilə qalmağı artırır. Və ki, kimlərə edilir? Burda birinci səbəbi bilinməyən sonsuzluqlar, niyə səbəbi bilinən sonsuzluqlar? Yəni səbəbi bilinən sonsuzluq nə deməkdir? Qadının folikulu da yetişir, borusu da açıqdır, yoldaşın spermini də problem yoxdur. Amma bu qadın hamilə qalmırsa, burda bəlkə vaginal faktor var düşünərəkdən, o spermləri qadının vaginasına toxunmadan uşaqlığına yeridir. Bu səbəbi bilinməyən sonsuzluqlarda birinci icra etdik. İkincisi ən əhəmiyyətli kişi faktoru. Əgər kişinin spermini zəyifdir. Amma sıfır deyil də, yəni müəyyən qədər bizə Ə mənimdə hərəkətli spermbər varsa, biz onu aşlama zamanı özəl dərmanlarla və bixanik vasitələrlə spermin keyfiyyətini, hərəkətini artırırıq və qadın uşağına yediririk. Demək, aşlama ən çox kimlərə istifadə olunur? Səbəbi bilinən sonsuzluqlarda daha çox istifadə edirik və bir də kişi zəifində istifadə olunan bir üsuldur. Eee, xanımlarımızın maraqlandıran daha bir sual var ki, burun müayinəsi nə zaman edilə bilər və ağrılıdırmı və anesteziya etək varmı? Mhm dəqiq dedimiz kimi bir xanımın hamilə qalması üçün sağlam folikul və yumurta, açıq yol, yəni borular, normal uşaqlıq və bir də sağlam siper lazımdır. Onu dedik. Biz əlbəttə ki, boru burada yol yol funksiyasını e, e, görür. Bir qadın normal aybaşı olur. Hormonlara baxıldı, hansı bir problem yoxdur. Folikul gedişir, yoldaşın sipermidə normaldır, amma 1 ildir hamilə qalmırsa, artıq burada borular baxılmalıdır. Borular aybaşının özəl günlərində baxılır, yəni Ay başı bitdikdən həmin sonra diləndə icra edilir. Hər hansı bir ağrılı, böyük bir ağrılı işdən deyil. Bir pasiyent əgər gündəlik müayinəsi, yəni icra edir və transvaqnal Uziyə, ultrasəs müayinəsindən dözürsə, yəni bu boru müayinəsi onun üçün də belə böyük bir ağrılı və ya böyük bir ə, psixoloji stress ediləcək bir müayinə üsulu deyil. Biz 90% hətta 99% boru müayinəsini anesteziyasız icra edirik və patientlər də heç bir problem yaşamır. Sadəcə bəzən bəzi pasiyentlərdə o kontrast maddə borulardan keçən, keçincə çox az, təxminən 1 dəqiqə çəkən, aybaşı şiddətli aybaşı sancsına bənzər bir ağrı çəkirlər, halbuki bu 1 dəqiqə sonra keçir və böyük problem yaşanmır. Ona görə vurum müayinəsində qorxmaq lazım deyil mənasından və anesteziyə möncə ehtiyac yoxdur. Doktor polikistoz xəstələri e, müalicə sonrası nə, nə dərəcədə hamilə qalmaq şansı var və yaxud e, necə olur bu proses? Poliçiostoz da çox təəssüf ki, müasir zamanın, yəni özü ki, sonsuzluğun ıı, ıı, bəlalarından biridir. Hər kəsə poliçiostoz deməzlər. Poliçiostoz olmaq üçün bizim triadımız lazımdır. Birinci aybaşı görmür, kökəlmə, tüklənmə və təbii ultrasonda, bətcə ultrasonda da görüntü görsənir poliçiostoz. Niyə poliçiostoz deyirik? Folikullar kiçiklər şəkildə yetişməyə başlayır, amma heç bir normal ölçüyə çatmır ovulya sədi getmir, partlama getmir. Hamısı muncuq kimi, uşaq yumurtalığının ətrafında düzülür. Və yumurtalığı böyütməyə başlayırlar. Burada elə bir folikul yığını, ölü folikul yığını yığılır və yeni folikulların yetişməsinin qarşısı alınır. Folikistos yumurtalığı xəstəliyi deyir bu arada. Bədənin funksional bir xəstəliyidir. Burada çökmə gedir. Çökmə getdiyi üçün ensinə direnç yaranır. Ensinə direnç yarandığı üçün qüsuru, qüs, yəni qüsurlu bir devran yaranır. Yenidən folikul yetişməsi, partlaması ilə bir problem yaranır. Bu ağır polichistoslarda daha çox belə olur və onların bəli müalicə ehtiyacı var. Polichistos birincisi onun deyim ki, polichistos gənəldə 12-13 yaşdan xanım aybaşı görməyə başlayır. Çox vaxt bu vaxtdan başlayır. Yəni mən əvvəl sağlam idim, hər şeyim yaxşı idi, polichistosum sonradan yarandı belə bir durum olmur. 13-13 yaşında görürsüz ki, uşağınız artıq özücə analara müraciət edir. Görürsüz 12-13 yaşı var. Cinsiyyət eticanlıq dövrünə keçir və qızınız sürətlə 1 kq alır köçəlməyə başlayır, tüklənməyə başlayır. Mütləq həkimə müraciət edirsiniz ki, erkən zamanda bunun qarşısı alınsın. Niyə yumurtalıqların həddən artıq böyüməsi, bu qüsürlü dövranın daha da dərinləşməməsi üçün müalicə alınmalıdır. Xüsusilə burada hormonal vasitələr, hormonal check-up keçirilir və buna uyğun müalicə aparılır. Bəs bu polikistoz tamamilə sağalırmı? Hep bu sualı verirlər. Yəni polikistozun sağalması, əgər siz polikistoz xəstəsi idiniz və indi arıqlamısınız, tüklənmirsiz. Aybaşı ay görürsüz. Folikulunuz yetişir partdırsa siz sağlam sayıla bilərsiniz. Siz artıq o görüntü qalsa da ultrasəs mənasına buraxın o görüntü qalsın. Görüntü onsuz da qalacaq. O görüntü var, amma siz aybaşı olursuz, arıqlamısınız, folikulunuz yetişir partdır, tüklənməniz də yoxdur, normal həyatınıza davam edirsə artıq siz paradichizosdan sağlamış sayılırsınız. Yox, nə qədər bu halcə olunur, amma siz çökəlmə davam edir. E, paradichizos yumurtalar sürəklə böyüyür. Hə bu, bu artıq ağır polichistoz sayılır. Burada müalicə vasitələri, eh ovulyasiyanı, folikulun yetişməsini baskılayıcı bəncə vasitələr, xüsusilə əgər bu pasiyentlər ailə qurmurub,uşaq istəmirsə, ovulyasiyanı baskılayıcı müalicə vasitələri istifadə olunur və lazımdursa artıq ağır polichistozlar yumurtalar həddən artıq böyüyür. Qadın uşaq istəyir, amma heç bir dərman vasitəsi ilə də folikul yetişmir və ovulyasiya olmursa, artıq burada drenaj əməliyyatı dediyimiz əməliyyatlardan icra olunur laparoskopik üsulla. Çox az olaraq yumurtalıqda ə, dəliklər açılır. Hansı ki bu bəyəx dediyimiz o orada folikullar yığılır, yumurtalığa gərginlik yaradır. Bu gərginliyi aradan qaldırır. Bu da 60-70% ehtimallarda pasyentlə patoloji sostan qurtarır. Ə, doktor sonsuzluqda psixoloji səbəblər. Ümid etsir qeyd etdim ki, bu çox önəmlidir. Stress çox önəmlidir, bilirsiniz. İnsan stressə düşdüyü zaman bu ürək xəstəliyi, işte təzyiq ə ondan sonra stress olduğu zaman rəncinin qızarması, bəzi pasiyentlərdə ishal, tez-tez sidiyə getmək, bu bədənin stressə qarşı bir verdiyi bir reaksiyadır. Əlbəttə ki, yumurtalıq da, uşaqlıq da stressə qarşı bir reaksion verir. Düzdür, xanım onu hiss eləmir. Bəzi pasiyentlərdə aybaşı pozula bilər, aybaşı tez ola bilər, gecə ola bilər, aybaşı qanamasına təsir göstərir. Yəni gördünüz ki, dolaylı yolla stress insan bədəninə təsir edirsə, əlbəttə ki, hamilə qalmağa da təsir edə bilər. Bizə yeni evlənən cütlərdə sürətlə diş ətrafından bir müdaxilə var. E, İşə işte, qaldım tərəfi olsun ya da çiy e, tərəfi olsun, tədricən dilər, ay məndə uşaq oldumu, olmayacaq mı? Artıq bir il keçdi, 2 il keçdi, görəsən mən sonsuzmuyam? Ətrafda çox ətrafımdakı evləndirlər uşaq oldu, mənimki olmadı. Sürətlə bu stress bədənə təsir göstərir və müalicələr də fiksiz qalır, onu deyim. Bunu görə pasiyent bizim müraciət etdik zaman təkcə bir ginekoloq kimi deyir bir psixoloq kimi də davranırıq, çalışırıq onu sakitləşdirək, özəlki ətrafındakilərini sakitləşdirək ki, müdaxilə çox edəməsinlər, aliya etməsinlər aliya. Yəni önəmlidir. Eee, patientlər həmişə bu stressdən stressə qarşı müalicə etdiyimiz zaman bir də görürsüz, heç biz müalicə vermirik. Patient özü də özünü bizə, yəni belə həkiminə həvar elib, gözlərinə vaxtı qalacam inşallah, amma gedib apiner qala bilir. Və gəlib bizə deyək, çəkib İstər-u İç istər mən isə də hamilə qaldım. Ancaq ki bu burada pasiyentdə psixoloji dəstək olduq və pasiyentdə də böyük bir problem yoxsa gedib apiner qala bilər. Demək ki, demiş stresdən uzaq durmalı. Özəki ay aman niyə uşağım olmur? Vay aman niyə bu ay gün aybaşı oldum? Keçse olmasaydım üçün gədişdim. Görən hamiləyəm. Sürəylə əllərində bir test yazdılar. Bir sız bu çantalarında testlər olur. O zaman necə davranmalıdılar? Dədim ki, belə loru dedil, başını buraxmalıdı. Yəni sürətdir, ay hamilə qalacam yox. Siz özünüz həkimə haval edin. Yəni bu pasiyentlərə səbir olmaları. Hələ gəncdirlər. Onların yaşlı olanlar çoğunun hələ evlənmədiyini, bizim tibbin irəlilədiyini, müasir dərmanlar təsir etməsə bizim əlavə köməkçi vasitələrimiz var, onlardan istifadə edəcəyimizi. Yəni inşallah ki, elində sonunda hamilə qadınlar haqqında bilgi veririk, pasiyent rahatdır. Dinə də 90% pasiyentlərimiz bu əsəb sistemini rahatdır. Ətrafındakıları da çalışıq danışaq. Tək xanımla, bəylə danışmırıq. Onların analarını, bacılarını gərəkdirsə danışırıq, onlar da bilgi veririk. Yəni bir dəstək bəli, yeni evillərə bir dəstək olur və çox zamanda dərməndən daha effektiv olur bu bizə və çox zamanda hamilə xəbərlərini alırıq. Bu belə. E, doktor Təkçəm, e, sonsuzluqda yox, ümumiyyətlə qadınlara tövsiyələriniz nədir? Qadınlara tövsiyəm, baxın, bir insan ümmetəcək qadın deyil, bu insana aiddir. İnsan birinci özünü sevməlidir və özünə saygı duymalıdır. Özəcək öz sağlamlığına. Xanımın bir sürü problemi var, fərqi yoxdur yaş. Problemi var, ginekoloji problemi ya da ki Səiasında başqa problemlər, ya da ağzında, dişində başqa problemlər var. Bütün bu problemlərini qoyur qırağa. Özünü ailəyə, uşağa fəda edir. Amma halbuki düşünmələr ki, sabah öz uşaqları üçün, həyat yoldaşları üçün sağlam qadın lazımdır. Sağlam və mutlu qadın. Buna görə özünüzü sevin, özünüzə saygı duyun, öz dəyərinizi bilin, sağlam, sənin qeyinə qalın. Siz sağlam, xoşbəxt olduqdan sonra uşaqlarınız da, həyat yoldaşınız da, nəvələriniz də onlar da xoşbəxt olacaqlar. Çox təşəkkür edirəm doktor. Bu qədər ümumi mövzuları cavablandırdığınız üçün biz isə sizdən gələn sualları, sizi maraqlandıran suallara cavablandırdıq. Görüşənədək, sağlamlıqla qalın. İllərlə Türkiyədə çalışmış və təhsil almış uzman cərrah, mama-ginekoloq Aynurə Nəcəfəliyeva artıq Bakıda fəaliyyət göstərir. Hər evdən körpə səsi gəlsin deyərək sonsuzluğun təkraralanan inkişaftan qalmaları və müalicəsinə aparır. Başqa ölkədə qazandığı təcrübəsi ilə ən çətin sayılan sonsuzluqları öz üzərinə götürərək bir çox ailəyə sevinç gətirib. Aynurə xanım qiymət baxımından da sizləri düşünərək dərman daxil 2800 manat endirim kampaniyası ilə davam etdirir. Ginekoloq eyni zamanda risk Hamiləliklərin təqibi, təbii doğuş, qeysarəyə və bütün ginekoloji əməliyyatlar, sallanma və sidik qaçırma, vagina plastika, miyoma, polip, kista, polikistoz və başqa əməliyyatları da həyata keçirir. Aynurə xanımın peşəkarlığı fərqi əməliyyatları qapalı, vaginal, laparoskopik olaraq icra etməsidir. Ünvan: Bakı Ege Hospital. Əlaqə nömrəsi: 050 970 97 49.